Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Av Park yaşayış kompleksində tam yaşayışlı, qazlı və liftli binada təcili əlim yandı satılan 2 otaq, ümumi sahəsi 65 kvadratdan ibarət bir mənzil çəkib sizə təqdim edirəm. 18 mərtəbəli binanın 4-cü mərtəbəsi şəxsi yaşayış üçün təmir edilib. Tam yaşayışlı binada suyu, qazı, işığı, lifti daimi şəkildə istifadə olunur. Qiymət çox əla bir qiymətdir. 65 kvadratlı satış qiyməti 85 min manatdır. Real alıcıya mənzilə baxandan sonra qiymətdə razılaşma olunacaq. Mətbəx mebelidir, kondisionerdir, sanuzel aksesuarlardır. Bunlar yığılıb hazır formada. Tam təmirli, qiymət həqiqətən çox əla bir qiymətdir. 65 kvadrat 85 min manat. Real alıcıya yenə də endirim olunacaq. Plus sənədləşmə daxildir. Bura bizim qardırop otağımızdır. Burada əlavə paltar yuyan maşın istifadə edə bilərsiniz. Girişdə sağ tərəfdə qardıropdur, sol tərəfdə sanuzeldir. Qarşıda iri bir qonaq otağıdır. Qonaq otağının baş tərəfində mətbəxdir. Burada bir dənə kondisionerimiz var. Mətbəx mebeli yığılıb, hazır səliqəli formada. Proyekti çox əla bir proyektdir. 65 kvadrat. 18 mərtəbəli binanın 4-cü mərtəbəsi. Qiymət 85 min manat. Real alıcıya evə baxandan sonra qiymətdə razılaşma olacaq. Burada da iri bir yataq otağı, yataq otağından da eyvana çıxış var. Əlavə sual olarsa profildə əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.